Yeni virusdan ilk ölüm faktı qeydə alındı. Alyaskopus adlanan bu virustan həyatını itirən şəxs Amerika Birləşmiş Ştatlarının Kenai yarımadasından olub. Versiyalardan birinə görə infeksiya mənbəyi mərhumla birlikdə yaşayan pişik olub. Alyaskanın səlahiyyətlərinin dediyinə görə yaşlı adam uzunmüddətli xəstə olub və həkimlərin nəzarəti altında imiş. Həkimlər onun çiçək xəstəliyinə tutulduğunu zənn edib, çünki onda bu xəstəliyə xas olan simptomlarla rastlaşıblar. Daha sonra şəxsin limfa düyünləri şişmiş, qırmızı üzləkələr və immun sisteminin zəifləməsi baş vermişdi. Lakin pasiyentin ölümündən sonra həkimlər onun xəstəlik tarixçəsini və analiz nəticələrini yenidən nəzərdən keçirib. Kişinin qanında Alyaskopus kimi tanınan yeni virusun izləri tapılıb. Bu virus 2015-ci ildə aşkar edilib. Bu günə qədər yalnız 5 nəfər bu virusa yoluxub və onlardan hamısı sağ qalıb. Virus onqların fikrincə ilkin olaraq malqarada, daha sonra gəmricilərdə, onlardan sonra isə bu virus ev pişiklərinə keçib. Ehtimal olunur ki, ölən səhət f heyvanının dişləməsi nəticəsində yoluxub